20 il əvvəl Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbini bitirən və hazırda Naxçıvan Qarnizonu qoşunlarında xidmət edən zabitlərin bir qrupu ilə görüş keçirilib. Əvvəlcə zabitlər Ulu Öndər Heydər Əliyevin Naxçıvan şəhərinin baş meydanında əzəmətlə ucalan abidəsi önünə tərcül dəstələri qoyub Heydər Əliyev Müzeyini ziyarət ediblər. Müzeyi ziyarət edən zabitlər, ümumilli liderimizin ana vətənimiz Azərbaycana həsr etdiyi mənalı ömür yolunu özündə əks etdirən eksponatlarla yaxından tanış olublar. Sonra Ali Hərbi Məktəbin 1999-cu il məzunları Şəhidlər Xiyabanında Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda şəhid olan qəhrəman vətən övladlarının məzarlarını ziyarət ediblər.